Hi guys, necəsiz dostlar? Denəm. Deməli dostlar, yanımda Mehridir. Yəqin ki, çox güman ki, videolarda çox az düşür deyə tanımarsınız. İndi gedirik biz soyuq əllərə. Keçən il bu vaxt uşaqlar İlahə ilə getmişdik soyuq əllərə. İndi də Mehri ilə gedirik. Əslində İlahə mən Mehri Fərdi gedəcəkdik. Prosta İlahə xəstələnib. Fərdə işləri var. Mehri ilə vaxt tapdıq gedirik. Mehri. Hə. İndi gedə görə bu il nə dəyişikliklər var. Amma açığı mən belə blogerlərin falan çəkdiyindən görəm çox da vav dəyişikliklər yoxdur. Amma indi dadına baxacaq, görəcəyik də. Gedək orada açarım kameranı. Dostlar, dəhşət yağış yağır. Amma biz gəzməyimizdən geri qalmaraq heç vaxt. Bu arada gəlib çatmışıq artıq. Ay! Axır ki, bura gəlib çıxmayan bir də mən idim, bir də Mehri idi. Bir də mənə izləyənlər. Amma bu videoda çalışsam sizi özümlə bir yerdə gəzdirim. Amma qəşəng yağışır, hə? Yağışdır. Babulya yoxsa. Bura baxın, buranı deyirəm ha Mehri. Çox qəşəng bəzəyirlər. Deməli dostlar, birinci biz mini burgerdən başlamaq istəyirik. Burada stendləri görürsünüz. Amma bilməm indi hansını alaq. TikTokda bir dənə video gəlmişdi. Beli pis deyil. Biri ətlə olan daha yaxşı deyirlər çünki. İndi ona almağa çalışacaq. Bu nədir? Bir dənə silək. Ay. Wait, Mehri gözlə. Bu arada uşaqlar barmağımı qırmışam. Yəni dırnağımı qırmışam, çox sardı. Bir dənə videoya flashback edib gəldik. Bu burger yaxşıdır deyilənə görək də. Bəli dostlar, ilk stendimiz mini burgerdir. İndi sifarişimizi verdik. Görək necə olacaq, baxsa olacaq, baxsa olacaq. İndi böyüdür. Çünki o boyda videolar görüb gəlmişəm. Belə. Deməli, aldıq biz mini burgerimizi. İndi bunun dadına baxacağıq. Görək necə olur. Biz toyuqlu aldıq Mehri xanımın istəyi üzərinə. Gel bura. Heç dadına baxamamışıq, çünki özünü məndən qaçdı. Sosu yaxşı oldu, çünki içində mayonez var, çarxı var, toyuq var. Sos da yəni ketçup olsaydı biraz batırıb yemək daha da olardı. Biraz sosları eyni olub. Belə yəni pis deyil, yaxşıdır. İndi Mehri sən dadına bax. Mən dadına baxamamışam. Yəni reelsin. Ay baxdım da bayaq deyəsən vloqa dedim. Hə, başım qarşı həm reelsə ki, həm vloqda. Yəni yaxşıdır, pis deyil, amma dediyim kimi, yəni sosun yerinə ketçup olsaydı daha yaxşı ola bilərdi. İkinci stendimiz uşaqlar indi mandıdır. Mehri çox istəmir yoxlamaq, amma mən istəyirəm. Amma dediyim kimi burada gəlmişkən hər şey yoxlamaq lazımdır. İndi görək mandı necədir. İlk dəfə yeyirəm bu arada, sən yeməmişsən. Dostlar, indi də mandı aldıq. Mən Fantayını aldım. Bilirəm ki, Mehri çox sən deyil, amma Mehri də Fanta sevir. Bu da çöpüstüklərimizdir, kömək elə atmağa. Neyse ondan. Neyse, düz. Dadına baxıram, ilk dəfə baxıram bu arada. Ay, istidir. Kanka acıdır. Ay Mehri. Kılıyım. Deməli uşaqlar, fikirlərimi bölüşəm. Qurudur, acıdır, yəni bildiğiniz üçüncü xəncəldir, içinə ət qoy var. Yəni, əslində ketçup və soya sosun olması yaxşıdır, bəyəndim. Amma dediyim kimi acıdır, almayın. Çox acıdır, dəhşət. Bir də ki, çox qurudur yəni, bəyənmədim. İlk növbəti istədilər. Bəli dostlar, indi biraz gəzirik. Bu arada mən zaytkam az deyə, yəni mən çox işıq vermirəm telefona, amma bulanıq çəkilsə də üzrü sayın çünki yağışdır. Yəni mən çox silə bilmirəm. Əlim də yaş olub silməkdən. İndi burada qəşəng belə stendlər var. Yəni özünüz şeyə görürsüz. Hə, mandu heç sevmədim. Yəni çox acı, çox quru, dadsız. Yəni burada bir dənə oyun var, oynaya bilərsiniz. Mən bir dəfə oynamışam, heç də udmamışam. Udanlar var. Udanlar da maksimum yəni ayı falan udur, pul udurlar. Belə, burada foto yeri var. Çəksən foto. Çəkək.
Məncə maraqlı olar. Həm də kakası da yoxdur. Belə. Görək də. Amma qəşəng şəkillər çıxır bu arada. Çünki burada işıq var, çox qəşəng düşür. Silim də kameranı. Sildi daha da pis olur. Dostlar, biz burada belə şəkil çəkdirməyə yer var. İndi şəkildən də çəkdik. Çox qəşəng alındı şəkillərə baxın. Çox bəyəndim mən. Çox qəşəng düşmüşük, çox şirin düşmüşük. Belə qəşəng şəkillər çəkdik. İkisindən 7 manat verdik. Biri də 3 manat. Yox, biri 3 manat verdik. Hə, biri 5 manatdır, ikisindən 7 verdik. Belə. Ancaq əylənmək, qəşəng mahnılar çalınır. Beləsinə sırlandıq gəldi. İndi belə düz gedirik. Mənə görə bütün stedlər artıq bu tərəfdədir. Bir də sonda bulvardakı yarmarkaya da getməyə düşünürük. Çünki axşam olan işıqları çox qəşəng olur. Postuq şəkil falan yəni postuq şəkil çıxartmaq istəyirəm artıq, amma zayetkam yoxdur, yəni çox azdır. Yəni belə. Dostlar, indi şey alırıq, sosis alırıq, hot dog alırıq. Görək dadı necədir. Yanında kapuçka fri ilə. Dostlar, burada da qiymətləri görə bilərsiniz, yəni. Instagram səhifəmdə paylaşacağım, oradan gəlib baxa bilərsiniz rahat. Instagramımı qoyuram bura, ora 100% abunə olun. Like atın bu videoya. Part 2'si gələcək, onda inşallah qrup yoldaşlarımla. Dostlar, indi bunun da adına baxıram. Biraz baxmışam Reels'e görə, yəni bəyəndim. Qəşəngdir, dadlıdır. Biz pendirli hot dog almışıq. Sadəsini ala bilərsiniz, qarışığını da ala bilərsiniz. Sadəcə qarışığın içində turşu var deyə istəmədik. Amma bu daha dadlıdır. Kombo menyular da var. Menyu. Sağ ol, 2 ödə. Çal 2 ödə kampaniyası var. Belə. Dostlar, kameraya görə üzr istəyirəm, çünki həqiqətən silə bilmirəm. İndi kaçkamızı da alırıq. Kaçkanın dadına belə baxalım ki, əlim doldu. Mehri bəyəndim. Biz pendirli almışdıq, çox dadlıydı, yəni saskasını da bəyəndim. Katuşkası da duzludur, qəşəydi, tam sizin kimi. Belə gəzirik də görək. Hara gəlib çıxırıq. Dostlar, indi biz yeməklərdən artıq vaz keçdik. İstəyirik biraz şirin bir şey alaq. Amma belə de, buran deyirəm, Mehri, Nutella. Buran deyirəm. Burada waffle'lar falan. Prosto şirin olaraq seçmək istəyirik, nə alaq? Lokum ala bilərik, trildenik ala bilərik. Mən trildenik istəmirəm, waffle ala bilərik. İzmir bombası ala bilərik. İzmir bombası da Mehri istəmir. Yəni, ya lokum, ya waffle, nəsə belə bir şey qalır. Yəni, yeməklərdən artıq doydu. Yəni, əslində pis necə, çox da wow bir şeylər yoxdur. Mən keçən il 2 soyğəllər sürək videomu izləmişsiniz, görmüşsünüz də, yəni oradan nə qədər şey yemişik biz ilahə ilə. Hətta yəni mən indi də düşünürəm ki, bizim mədəmiz necə götürüb o qədər şeyi. Yəni çox şübhə ki, bu videonun part 2-si gələcək, həm Instagrama, həm YouTube'a. Çünki qrup yoldaşlarımızla gələrik çox güman ki. Həm də Mehridir də, yəni həm çəkilmək istəmir, həm də yəni bildiyiniz qız doymaya gəldi də, yəni. Əslində haqqıdır yəni. Amma mən sadəcə dediyim kimi sırf dadına baxaq, ad olsun, video olsun, o məqsədlə. Deməli, Nutella yerində sadə şokolad 7 manat, üstünə əlavə 10 manat idi. Biz istəmədik, həm belə tək olduğu üçün üstümüz başımız batacaqdı, həm də ki, biraz bahadır yəni mənə görə. İndi bura gəldik, bura Simyan şokolad evindir. Görə burada nə var, yox? Çünki elə hər il buradan alırıq, da demək olar. Nəysə, Viyana şokolad evində istəmədik, lokum alırıq. Dostlar, indi biz lokum alırıq. Görək lokum necə olacaq, çayla. Amma mənə çay olmaz, bu aralar çox isti şey olmaz. Amma soyusun, içərim. Mehri, yaxşı fikirlərimi danış. Şeydir, efendi gelme olar, prostokiye gelmeyeyim. Niye? Çünkü çok yersiz bahadır. Yani gidin oturun orada restoran oturun. Yəni ayda ildə dəfə olur deyə qış ayında, həm də belə Hə, bir dəfə atmosferə gəlmək falan, olar. hə, yəni gəlmək olar, amma düzdür, qiymətlər biraz yüksəkdir, amma belə adama atışıb alanda həm ucuz çıxır, həm də ki, yəni doya bilirsiniz rahat. Yəni dediyim kimi mən doyamağa gəlməmişəm. Mən gəlmişəm hamısının dadına baxmağa, hamısından biraz yəni necə deyim, yəni qəşəng video çəkməyə, yəni dadına baxmağa, bir dünya görüşümüz olsun da. Artıq da kabirəm ki. Sənin bu qərarsızlığın belə. Bugün qəşəng olmuşam, bugün bəyəndim özümü. Şaf Mehri'nin də yəni, indidən link sat soruşmayın. Adamsa Mehri. Valla bilmiyorum, hediyedir. Hədiyədir. Nənələri, babaları hədiyyə verir. Üniversitə girəndə. Belə. Bugünkü outfitim də belədir. Kablok, şalvar, palto, şarf və sumka. Sumkanı da ki, yaxşı gətirmişəm. İçində sətir falan var. Əlimdə daşımaqdan, sumkada daşımaq daha yaxşı. Belə. Videonun part 2'ni istəyirsinizsə, like atıb abunə olun. Bu videoya nə bilim 500-600 like gəlsə, YouTube'a deyirəm də. Hə.
Part 2 çəkəcəm. Bir kad oldu. Dostlar, çox dadlıdır. Çox bəyəndim uşaqlar. Çox bəyəndim. Yəni lokma, yəni heç vaxt yeməmişdim. İlk dəfə yeyirəm və dadını çox bəyəndim. Meyvələrlə falan olması ayrı bir gözəldir. Bu elə McDonald's-dan girişdən ilk yerdədir. Orada işte ilk yerdədir uşaqlar. Belə girirsiniz, burada da görürsünüz lokma yazılıb. Lokmazda. Çox dadlıdır da, yəni şiddətlə tövsiyə edirəm. Çox qəşəngdir, çox dadlıdır. Yanında da çayla bir yerdə vapşı super gedir də, yəni mükəmməl. Bəyəndin Mehri? Yəni 6-7-dir. Üstdə meyvə falan 10'dur. Amma yəni dəyər də. Yəni məsələn Viyana şokolad evində 10 manat verib bir dənə vafel almaqdansa, lokum alırsınız, 2 nəfər polunu doyursunuz. Adama 5 manat düşür yəni. Meyvəlisini falan deyirəm. Yəni çox bəyəndim. İndi uşaqlar biz gedirik bulvardakı yarmarkaya. Orada tutanda atacağım çünki ay çox səs var. Çünki zayıfqam azdır, çox video çəkə bilmirəm. Dostlar, part 2. İndi gəlmişik Bakı bulvarına. Buradan sonra da bəlkə sonralara gedərək getməyi bilmirəm. İndi Bakı bulvarında bəzi stendlərin dadına baxacağıq. Birinci fish and chipsdən başlamaq istəyirik. Yəni qeyri-adi deyil, amma ilk dəfə dadına baxacağım, görək necə olur. Qabağında sıra var. Dostlar, fish and chips aldıq, katuşka ilə balıqda. İndi bunun dadına baxacağıq. Limon sıxılar. Sıxım. Dostlar, indi dadına baxırıq. Görək necə olur. Dadlıdır. Mən balıq sevirəm, bəyəndim. İndi kaşkasının da dadına baxım bəyənəm. Katuşka ilə adi katuşkadır kənd sayağı. Yəni biraz daha duzlu olsa geçiyor olardı. Sadəcə limon suyu bunun da üstünə düşüyor biraz. Yəni limon suyu düşməsi daha dadlı olardı. Amma balıq qəşəngdir. Ketçupa batırıb yeyirəm katuşkanı. Dadlıdır. Balığa ketçupa batırıb yemək olur. Yox? Narşaya batırıb yemək olur. Narşaya bolsa geçiyor olar. Dostlar, indi fish and chipsimizi yox elədikdən sonra, həqiqətən dadlıydı bu arada. Stendlərə baxırıq. Əslində noodle almağı planlaşdırıq. Onda dadına ilk dəfə baxacağım. Yəni soyuq əllərdə də ala bilərik, burada da ala bilərik. Prosta bilmirəm də fərqləri nədədir, hansı daha yaxşıdır, amma gəzlikdə görək nə var fərqli. Dostlar, indi noodle stendindəyik. Toyuq 7, göbələk 8 qarışıq. Yox, toyuq 7, göbələk Nəsə, toyuq 7, göbələk 7, qarışıq 8. Qarışıq alırıq biz. Yəni hamısından olsun. Belə. Dostlar, deməli bayaq 8 deyə dadına baxdım, bəyəndim, amma biraz sanki düzdür soğan dadı verir, yaşlı soğan, amma çox belə hiss olunur da onun dadı. Yəni ona görə 7 verirəm, amma dadlıdır belə, yəni baharat falan hamısı çox qəşəng. İndi sizin üçün də dadına baxıram. Dadı eyni daddır. Biz qarışıq almışıq. İçində həm toyuq var, həm göbələk var, həm soğanı, ədviyyat falan hər şey var. Yəni dadlıdır dediyim kimi, yaşlı soğan dadı daha çox vurulur. Yəni ona görə 7 verirəm, amma belə baharat falan hamısı. Əslində 8 də vermək olar, yəni çox yaxşı. İndi görək başqa nə götürə bilərik. Yolkanın mənzərəsi həqiqətən çox gözəl görsənir. Yəni işıqlar da vapşir gözəl görsənir. Bu yarmarkanın ən gözəl tərəfi işıqların olması, belə görürsünüz. Yolkası qəşəngdir. Orada buz meydançası qurulub, amma yəqin ki bundan 5-10 dəqiqə əvvəl izləmişsinizsə orada danışmışam. Bəlkə də danışmamışam. Amma buz yəni əsl buz deyil də, plastikdən, ona görə yaxşı deyil. Yəni bildiyimiz insanlar sürüşmək əvəzinə gəzirlər. Yəni qalan hər şey yəni çox qəşəngdir. Yəni bu işıqlar çox qəşəng oldu. Yəni bu il çox bəzəyiblər şəhərimizi. Çox gözəl bəzəyiblər şəhəri. Dostlar, kanalıma abone olup videonu beğenin. Oyunlar
oyunlar var. Bu oyunlardan birini oynadım. Angry Birds oynadım. Geçen sefer oynamıştım, qalmamıştım. Bu dəfə əminəm ki, uda bilərəm. Yəni en az 5 dənə vurmalıyam ki, quşqur qazandım. Görək bu dəfə uda biləcəm ya yox. Amma mən inanıram, udaram. Heyecanlandım. Görək inşallah bu dəfə uda biləcəm. Keçən dəfə burada oynamışdım. Bura uğurlu gəlmişdi. İndi bu tərəfdə oynamağa fikirləşirəm. Görək də. Bu iquşqalardan birini uda bilərəm. Amma balacalardan məsəl üçün bu, nə bilim, bu elə eyni şeydir. Neyse. Mesela bir tanesi vurdum, indi konser vurmaya çalışacağım. Hayda. Hayda. Birini de attım. Hayda, vuram düşmür. Neyse onu oraya yapıştılar. Neyse, ben artık uduzdum. Uduzdum. Dostlar. Benim telefon çalıyor, bir dakika. Yeni de ben de böyle bir tane şeklim var. Direkt ara paltarla böyle tapsam koyarım. Bunun tadına çoktan bakmak istəyirdim də. Videolarını çok gördüm. Çok tadı. Aslında her kim üstünden yemişəm, içinden bir yerde yiyeyim görüm necə. Şeydi, içi de şirindi ama üstünde Nutella var. İçinde de biraz Nutella'na falan karşı olsa daha güzel olurdu. Beni beğendi ama çayla da çok güzel gidiyor. Tatlıdır. Yine de qışıncı şokoladla çaydı. Çıxdı bulvardakı yarmarkadan. Yəni pis değildi, yaxşıydı. Bugün de buradan getmə dayı, cəmatəsiz. Deməli, indi istəyirəm ümumi danışım. Qiymətləri yaxşıdır, yəni pis deyil. Soyuq əllərlə fərqi 1-2 manatdır. Yəni soyuq əllər daha bahadır, yəni. Qəşəng dizayndır və yəni dizayn baxımından bura daha qəşəngdir. Əslində soyuq əllər də qəşəngdir. Sadəcə orada rəngli işıqlar falan, burada belə sarı-sarı. Sonra yəqin ki, burada konsert olar, 31 dekabr, bilməm. Servis yaxşıdır, yəni işçilər hamısı güləri üzdür. Buradakılar yaxşıdır. Soyuq əllərdə mən dünən getmişdim, valla. Çox da deyib gülmürlər də adamın üzünə. Yəni bəzi istisna istentləri çıxmaqla, yəni çoxsa üzünüzə gülmür. Yəni prosta deyir ki, hə buyurun nə sifariş edirsiniz? Sonra nə? Sonra nəyə qiymətləndirim? Burada qəşəngdir. Hələ biz qrupla da gələcəyik inşallah. Onu da ayrıca bir vlogumu paylaşaram. İndi istəyirəm vlogu burada sonlandırım. Videonu like edin. Kanalıma abunə olun. Dostlar, kanalıma abunə olun. Olun ki, daha çox belə gözəl videolar gəlsin, daha çox vloglar gəlsin. Həm mənim də motivasiyam artır, həm də sizin xoş sözlərinizi görəndə, yəni sevinirəm, həvəslənirəm, istəyirəm daha da çox çəkim. Yəni belə, like edin, videonu bəyənin. Yorumlarda bəyəndinizsə, belə ürəkdən zaten atın, bəyənin. Yazın ki, bəyəndiyi part 2-si gəlsin, yəni yenə istəyirəm falan. Belə, sağ olun, özünüzə yaxşı baxın, öpdüm.